Sabahınız xeyir olsun. Atölye Səhər Özəxarı ilə davam edir. İndi isə mədəniyyətimizdən danışacağıq, milli sərvətimizdən bəhs edəcəyik. Və xanımların ən önəmli aksesuarı sayılmalıdır məncə bu. Hər bir Azərbaycan xanımının evində də olmalıdır. Söhbət kəlağaydan gedir. Bizim ismətimizin, abrımızın, həyamızın simvoludur kəlağayı. Və Güllü xanım var, Tomarlı, yəqin ki, tanıyırsan Abbasağa, bizim efirimizdə qonaq olub. Onun kəlağayı kolleksiyası var, elə efirimizdə də bu barədə danışmışdıq ondan. Elə hazırda da o kolleksiyadan bəhs edəcəyik, daha geniş şəkildə sizə təqdim edirik onu. Milli mənəvi dəyərlərə ilmə-ilmə, sətir-sətir vurğun olan, bunu yaşadan, məşğuliyyətinə, ictimai fəaliyyətinə çevirən Güllü Eldar Tomarlı, Mirvari Dilbazi Poeziya Məclisi İctimai Birliyinin sədri, Azərbaycan Yazçılar Birliyi, Azərbaycan Aşıqlar Birliyinin üzvüdür. Onun kolleksiyasına əsrlərlə yaşı olan toxuma, qurama sənət nümunələri, 150-dən çox müxtəlif kəlağaylar daxildir. Deyir ki, toxumağı nənəsindən öyrənib. Gürcistanın Rustavi şəhərində boya başa çatsa da, tez-tez Qazağın İncə dərəsinə, Kəmərli kəndinə gələr, nənəsinin bu bacarıqlarını uşaq yaddaşına həkk edərdi. Nənəmdən qalan bir sarı kəlağayı nənəm mənə əmanət verdi. İnanırsız, bəlkə bu mənim yaşadığım ev 7-ci məkanımdır. Kirələrdə qalmışıq, o evə, bu evə. O kəlağayı özümdən barabar, hər zaman daşmışam. Sonra da gördüm ki, kəlağaydan az qala uzaqlaşmaqdayıq. Və başladım bir kəlağayın üstünə kəlağayı almağa, özüm kəlağayı örtməyə və belə-belə kəlağaylarının sayını çatdırdım 150-yəcən. İnanın, elə olub ki, bəlkə axırıncı pulum olubdur, sevdiyim kəlağay olubdur, mən onu almışam. Bu qədər kəlağay içərisində üçü onun üçün daha dəyərlidir. Mənim üçün üç sevimli kəlağayım var. Bir o nənəmdən qalan noxulu kəlağay, o da bu kəlağayların içindədir. Anam aldığı kəlağay, bir də bir şəhid. Məhəmməd İsmailzadə var, onun anası həmişə bizimlə əlaqəsi olur. Bir dəfə gördüm, nəsə gətirdi, mənə verdi, mən də bir təhər oldum. Dedim ki, bu nədir Mirayna ana mənə verirsən? Bu kəlağaydır. Mirayna xanım aldı. Mənim üçün bu üç kəlağayı çox əzizdir. Kəlağayı keçmişimizdir. Kəlağaydan uzaqlaşmaq, mən deyərim, keçmişimizdən uzaqlaşmaqdır. Təmsil etdiyi ictimai birlik bu il qrant müsabiqəsində Azərbaycan kəlağaysı Min İllərin Yadigarı adlı layihə ilə qalib olub. Güllü Tomarlının kəlağayının gələcəyi ilə bağlı məqsəd və istəkləri çoxdur. Fikrimiz film çəkməkdir. Kəlağayımız haqqında, onun istehsalı haqqında, onun tədbiqi haqqında, hazırlanması, istifadə olunması haqqında bir film çəkəcək inşallah və 26 noyabr Azərbaycan Kəlağaysı günü ictimaiyyətə təqdim olunacaqdır. Yeri gəlmişkən, 29-31 iyul tarixlərində Azərbaycanın milli mənəvi dəyərlərinin təbliği, yaylaq və elat mədəniyyətinin yaşadılması və beynəlxalq miqyasda tanıdılması məqsədi ilə 2-ci Milli Yaylaq Festivalı keçiriləcək. Festival Cavad Xan Tarix və Mədəniyyət Fondunun təşəbbüsü, Mədəniyyət Nazirliyi və bir çox dövlət qurumlarının təşkilatçılığı ilə keçirilir. Hacıkənddə yerləşən Xan Yaylağında baş tutacaq festivalda 22 xarici ölkədən 300-ə yaxın qonağın iştirakı gözlənilir. Güllü xanım da öz rəngarəng kəlağayı kolleksiyası və əl işləri ilə festivalda iştirak edəcək. Milliliyimizi mən orada təbliğ edəcəyim. Min illərin yaddaşında əriş arxac olan ilmələnə-ilmələnə, düymələnə-düymələnə, güllənə-güllənə bu günümüzə qədər gəlib çatan bu milliliyimizi gələcəyə ötürmək Hər bir vətəndaşın borcudur, mən də özümə bu işdə borcu bilirəm. Kəlağayımıza o qədər sevgim var ki, mən orada çox qürurla kəlağayımızı təbliğ edəcək. Kəlağayımızla bərabər mən toxuduğum əl işlərimi nümayiş elətdirəcəm orada. Məni kisədən keçəndə kəlağaylı nənə deyilər, kəlağaylı nənə gəldi, mən bundan qürur deyirəm ki, məni kəlağayımızla tanıyırlar. Amalı milliliyi tərənnüm etmək, bunu sevmək və sevdirməyə çalışmaq olan Güllü Eldar Tomarlıya və təqdirə layiq fəaliyyətində uğurlar arzu edirik. Maya İmran, Pərviz Əliyev, ATV Səhər. Əlbəttə ki, kəlağaylar da bizim tariximizdir, milli sərvətimizdir, onu qorumalıyıq, gələcək nəsillərə də bütöv şəkildə ötürməliyik. Ümumiyyətlə, tarix hər zaman qorunmalıdır və xatırlanmalıdır.